Azərbaycan da daxil olmaqla Xəzəryanı ölkələrin xarici işlər nazirləri Moskvada toplaşıb. Nazirlər Xəzərin bölünməsi üzrə prezidentlərin görüşünə hazırlıq görüblər. Azərbaycan tərəfi Aşqabadla Bakı arasında mübahisəli yataq məsələsinə də aydınlığı gətirib. Aynısı Moskva bürosundan Akşin Sabiroğlu'nun reportajı. Nazirlərin görüşündə əsas məqsəd bu ilin payızında Həştərxanda keçiriləcək Xəzər sammitinə hazırlığı idi. Hazırlıq iclasından sonra keçirilən birgə mətbuat toplantısında Xəzərin hərbiləşdirilməsindən danışan Nazir Elmar Məmmədyarov bildirdi ki, Xəzər dənizində hərbi fəaliyyət bütün sahilyanı ölkələr üçün bərabər təhlükəsizlik şəraitinin təmin edilməsi prinsipinə əsaslanmalıdır. Eyni zamanda Elmar Məmmədyarov Xəzərin dibi ilə boru xəttlərinin çəkilməsi ilə bağlı məsələlərin də beynəlxalq normlara uyğun olaraq həllinə ümid etdiyini dedi. Məqsədimiz Xəzərin indiyə dək olduğu kimi bundan sonra da bir dostluq və əməkdaşlıq regionu olaraq Xəzəryanı dövlətlərin daha da inkişafına xidmət etməsinə nail olmaqdır. Bu, region dövlətləri arasında qarşılıqlı etimadın möhkəmlənməsinə xidmət edəcək. Xəzər dənizində sərhədlərin bölünməsi ilə bağlı razılığa gəlincə isə ən azı payıza qədər gözləmək lazım gələcək. Xarici İşlər Nazirlərinin görüşlərində tərəflərin mövqeyində ciddi yaxınlaşma qeyd edilsə də, Xəzərin hüquq statusu ilə bağlı müəyyənsizlik hələ də qalmaqdadır. Bu məsələdə razılığa gələ bilməyən nazirlərin ümidləri növbəti sammitədir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun fikrincə isə bu iclas Həştərxanda keçiriləcək sammit üçün çox yaxşı hazırlıq olub və Xəzərin statusu ilə bağlı ciddi irəliləyişlər əldə edilib. Xəzərin hüquqi statusu haqqında konvensiya bu ilin payızında Həştərxanda keçiriləcək sammitə qədər hazır olmayacaq. Amma Xəzəryanı ölkələrin Xarici İşlər Nazirləri prinsiplərin əhəmiyyətli hissəsini razılaşdırıblar. В основу соответствующих статей этой конвенции. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov da müsahibəsində bildirdi ki, Xəzərin Azərbaycan və Türkmənistan sektorlarının kəsişməsində yerləşən yataqla bağlı iki ölkə arasındakı mübahisə də artıq aradan qalxıb.